Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerimiz, bu günlerim inşallah Şəmkirli Elçin kardeşimizin bu günlerim qurbanı var. Bir qurban kəsib paylayacağıq ehtiyacı olan insanlara. Allah kəsilən qurbanımızı qəbul eləsin Elçin kardeşimiz. Allah sənin canını sağ eləsin, Allah cibinə min bərəkət versin. Gözə görünməz Allah Taala kəsdirdiyin qurbanımızı qəbul eləsin. İnşallah videomuzu sona qədər izləyərsiniz. Allahın köməkliyi ilə bu günləri qurbanımızı kəsib paylayarıq. Elçi qardaşımız bizim gözəl qardaşımızdır. Allah canını sağ eləsin. Yəni bu tikilən evlərdə, bu görülən işlərdə elçi qardaşımızın əziyyəti, əməyi çox böyükdür. Buradan bütün izləyicilərimiz adından minnətdarlığımı bildirirəm gözəl qardaşıma. Rus kartımız Elçin qardaşımızın adınadır. Bütün gedən pullarımız hamısı Elçin qardaşımızın adına gedir. O da oradan göndərir mənə. Çox sağ ol, mənim gözəl qardaşım. Allah nə niyyətlə kəsdirirsənsə qurbanını qəbul eləsin. Allah kəsilən qurbanımızı qəbul eləsin. Allah kabul eylesin.
Allah kəsilən qurbanımızı qəbul eləsin. 11 paydı. Paylar da qəşək düşür hamıya. Ağ ciyardı, qara ciyardı, ürəkdi, böyrəkdi. Bax, hamısı hər payın üstünə də doğranılır. Hər payın üstünə qoyulur. Allah onun hər bir tikəsini o sanata salsın. Diye ağır ciyardı, qara ciyardı, ürəkdi, böyrəkdi, hamısını doğrayıb hər tikənin üstünə də vururlar. Allah kəsilən qurbanımız qəbul eləsin. Bax, hamısı doğrandı dostlar. Hə, yer qadın. Dışarıdan gəlirsən? Nətərsən? Nətərsən? Yaxşı. Məmiş, günlərim Elçin əmin qurban kəstirib, ondan bir fayda sağ ol. Sağ ol. Şirin ağızla yiyin. Sağ ol, əmi. Allah köməyin olsun, Allah canını sağ eləsin. Sağ ol, sağ ol. Allah, çox sağ ol. Məni çox sevindirdin. Sağ ol, sağ ol. Şirin ağızla yiyin, qadın. Salamatçılıq. Sağ ol, hay nəmiş. Hər vaxtın xeyir. Qurban kəsmişik, Elçin qardaşımız qurban kəstiribdi, ondan bir payda sağ gətirdik. Çox sağ olun, çox var olun, Allah qəbul eləsin. Sağ ol. Sizin də canı sağ olsun, sizin də canınız Allah sağ eləsin. Sağ ol, şirin ağızla yiyin. Sağ ol, qadanam, çox sağ olun, Allah köməyinizə dursun. Çox sağ ol. Hansı yaxşılıq edir, Allah canını sağ eləsin. Amin, amin inşallah. Sağ ol, qadanam. Şirin ağızla yiyin. Sağ ol, yürəyim qurban, sağ ol, başına dönün. Yaxşı ol, yaxşı ol. Aman gün nətədir. Yaxşıdırlar, sağ ol, şükür Allaha. Yaxşıdırlar, Allah hamısının canını sağ eləsin. Allah sizin də canınızı sağ eləsin. Allah Elçin qardaşımızın da canını sağ eləsin. Onun xəstəsini Allah şəfa versin. Bu günlərim 11 ailəni sevindirir. Allah min əvəzin versin. Amin, Allah canını sağ eləsin. Nə niyyətə deyib, Allah qəbul eləsin. Amin inşallah. Qazanınızda pişirəndə də dua eləyin o qardaşımıza. Baş üstə, baş üstə. Sağ ol. Allah qəbul eləsin. Çox sağ ol. Şirin ağızla yiyin. Sağ ol, rəyəm qurban. Sağ ol, başına dönərəm. Salam nənə, nətərsən? Sağ ol, qadanam, Allah köməyiniz. Sağ ol, günlərim Şəmkirli Elçin qardaşımız qurban kəstirib, ondan bir payda sizə gətirdik. Allah qəbul eləsin, Allah qalasın, sağ ol. Sağ ol, Allah bunu nəmniyyətə verib qəbul eləsin. Amin, amin. Allah kömək olsun, sənlə belə. Sağ ol. Sən də Allah ballarını taqaq. Şirin ağızla yiyin. Sağ olun, qadanam, Allah ömrünü uzun eləsin. Çox sağ ol, günün xoş olsun, sənin də, onun da. Göndərən də balası sağ olsun. Amin. Allah qəbul edəsin. Həmşə deyirəm, başınıza dönüm. Sağ ol, sağ ol, nənə. Şirin ağızla yiyin. Şirin ağızla yiyin, nənə. Sağ ol. Ballarına da deyirəm. Sağ ol, çox sağ ol. Bala qəssəf, gətdim səni evinizə də düşürdüm. Buyur, bu da 10 manatın qardaşı. Sağ ol, Allah köməyin olsun. Çox sağ ol. Allah qoluna qüvvət versin. Allah Elçin qardaşımızın da kəsdirdiyi qurbanı qəbul eləsin. Bugünkü cəmaat sevindir, Allah da onu sevindirsin. Allah canını sağ eləsin. Çox sağ ol, qadanam, çox sağ ol. Allah köməyin olsun. Salam ay Məhərrəm, nətərsən, nə var, nə yox? Keyfin əhvalın qardaş, yaxşısan mı? Məhərrəm, bu günlərim Şəmkirli Emin qardaşımız pul göndərib, qurban kəsmişik. Ondan bir payda sağa gətirdik qardaş. Şirin ağızla yiyin. Sağ olun, sağ olun. Allah yol yanlarını sizdən belə, Allah canlarını sağ eləsin, Allah ömürlərini uzun eləsin, Allah balası saxlasın. Çox sağ olun, şirin ağızla yiyin, qurban ətidir. Sağ olun, sağ olun, sağ olun. Allah kömürcü kök eləsin, Allah canını sağ eləsin. Sağ ol. Kəsənlərin də canını sağ eləsin. Çox sağ ol, çox sağ ol. Qardaş, salam, nətərsən, nə var, nə yox? Keyfin əhvalın. Allah sağ da şəfa versin. Bu günlərim Şəmkirli Elçin qardaşımız pul göndərifdi, qurban kəsmişik. Ondan bir payda sağ gətirdim qadana. Şirin ağızla yiyin. Sağ olsun. Nə niyyətlə göndəriblər, Allah qəbul eləsin. Sağ olsunlar. Çox sağ ol. Allah canlarına dəyməsin səndən birlikdə. Sağ ol, qadana, sağ ol. Şirin ağızla yiyin. Allah köməyin olsun. Allah sağ da şəfa versin. Alış, nətərsən qadın hanım? Sağ olsun, nətərsən. Sağ ol. Alış, bu günlərim Şəmkirli Elçin qardaşımız pul göndərib, qurban kəsmişik. Ondan bir payda sizə gətirdim qadın hanım. Şirin ağızla yiyin. Nə niyyətini kəssəniz, etsəm, Allah qəbul eləsin qurbanınızı. Siz ki, bu kəsiflər fikirləşsiniz, Allah min əvəzin versin. Sağ ol qadın hanım. Şirin ağızla yiyin. Sağ ol, təşəkkür edin. Allah köməyin olsun. Allah şəfasını versin. Allah şəfanı versin qardaş. Nətərsən, nə var, nə yox?
Sağ ol. Eşim, bu günlərim Şəmkirli Elçin qardaşımız pul göndərifdi, bir dənə heyvan kəsmişik, qurban. Ondan elə getmişdim sizə, evdə yox idim. Bir payda sağ. Allah qəbul olsun. Sağ ol qadınım. Gəl otu maşından aparım düşürdüm. Yox, sağ ol, Allah köməyin olsun. Sağ ol, sağ ol qadınım. Allah uzdansın, bol edəsin. Çox sağ ol. Allah köməyin olsun. Sağ ol qadınım, şirin ağızla ye. Çox sağ ol, Allah köməyin olsun. Allah sağ da şəfa versin. Amin, inşallah, sağ ol. Salam bacı, nətəs. Bu günlərim Şəmkirli Elçin qardaşımız pul göndərib, bir dənə heyvan kəsmişik. Qurban payıdır. Ondan bir payda sizə gətirdik. Çox sağ ol. Şirin ağızla yeyin. Sağ ol. Nəziyyət çəkənlər də sağ olsun. Sağ ol. Çox sağ ol. Sağ ol. Kesin dəfə burada çəkin. Hədi orada dur. Hədi. Oturdu stolda. Bir burada stolda oturdu. Əyət üstə qoydu stolda. Zəhrəm sənlə şurada tanıyırlar. Qaçın. Əlini ağzından çıxar. Əlini ağzından çıxar. Danışma qıraqda sənin səsini tanıyır. Dəyərli izləyicilərimiz, bax bu da Zahir qardaşımızın qızıdır, Zəhra balamız. Zəhra, nə tərsən? Ay Zəhra, hələ. Baysa ətcə gətirmişəm, qurban əti. Hala görüm, tut görüm buradan, tut görüm, tut görüm. Möhkəm tut, möhkəm tut, boşladım, möhkəm tut. Bu da Zahir qardaşımızın qızıdır, Zəhra balamız. Allah səni sağ eləsin. Zahir işlədi, anası da xəstədir. Allah elə Zəhra balamızın anasına da şəfa versin. Şirin ağızla yesinlər. Üçün, Natasha. Axşam sağ ol. Öçdüm durallarım, çəkiliş eləyirmişsən, hə? Hə. Əvvəlli baş çəkiliş eləmişsən, hə? Üçün, günlərim qurban kəsmişik. Elçin əmin qurban demişdi. Ondan bir payda sağ gətirdim, qaqa. Hə, sağ ol. Şirin ağızla yiyin, hə, ayır. Hə, sağ ol. Elə münayənə yedəmiş. Birinə münayənə yə verək. Hə. Dənə sənə. Sağ istəməmiş. Nə ağaçsan, vəziyyət nə tərdi? Yaxşı, sağ ol. Elçinəm, Allah qəbul eləsin, sağ ol. Sən də sağ ol, ayır ki. Apar verin ənənə, pişirsin yiyin. Yaxşı? Yaxşı. Hə, git, sağ ol. Sağ. Şirin ağızla yiyin. Mama, Elçin qardaşımız qurban demişdi, bacısı xəstə idi. Allah qəbul eləsin, Allah bacının qadınalım, şəfasını versin, Allah köməyin olsun. Amin, amin. Allah sənin də qazancını bol eləsin. Amin. Bax, belə qurbanlıqları, hər biri, kim nə qurbanlıq deyir, hər birini qurban olduğum Allah, özün qəbul elə. Nə qədər ki, qurban deyən var, xəstəsi olan deyir. Uşaq olmayan deyir Allah, bana bir uşaq nəsib elə qurbanımı kəsin. Allah onların hər birisinin qurbanını qəbul eləsin, qadanalım. Sağ ol. Elçin, sağ qurban olum, təşəkkür eləyirəm, çox sağ ol. Sağ ol. Allah sağ qurbanını qəbul eləsin, bacının şəfasını versin, dərdin yalan eləsin. Amin. Bütün xəstələrin amin dərdi yalan olsun. Amin. Öz də cavandı, Allah kömək olsun, qadanalım. Sağ ol, şirin ağzıyı. Bacı, ana, cancıyardır. Sağ ol, sağ ol. Dəyərli izləyicilərimiz, bu günləri qurbanımızı kəsdik, payladıq. Allah Elçin qardaş qurbanınızı qəbul eləsin. Allah Taala bütün kəsilən qurbanlarımızı qəbul eləsin. Çəkilişimiz bax burada yekunlaşdı. İnşallah gözəl çəkilişlərimiz, hər gün çalışırıq ki, gözəl çəkilişlərimizlə bütün izləyicilərimizin könlünü açaq. Allah hər birinizdən razı olsun.